Məşhur Azərbaycanlı iş adamı Hafiz Məmmədov jurnalist Eynulla Fətullayevə müsahibə verib. Apa TV lentazasiynada müsahibədən bəzi məqamları təqdim edir. Hafiz Məmmədov müsahibəsində əvvəlcə qısa müddətli həbsə düşməklə danışır. Onun dediyinə görə, bir neçə iri şirkəti, 2 milyard dollar yaxın dövrəsi biznesinin olmasına baxmayaraq, onun birbaşa da 850 min manat təsdiqlənmiş vergi borcu olub və saxlanılıb. "Çox şükür ki, bizi başa düşdülər. Borcun bir qismi ödənib, digər hissəsini də qısa zamanda ödəyəcəm." Söhbət zamanı məlum olub ki, Onun atası Məcid Məmmədov o vaxt Hacı Məmmədovun dəstəsi tərəfindən oğurlanıb. İş adamı isə atasını girovluqdan xilas etmək üçün 2 milyon avro ödəyib. Maraqlısı odur ki, pullar 500 avroluq əskinaçlarla ödənib və istintaq məsbə məqamından sonra dəstənin izinə düşə bilib. Amma Hafiz Məmmədov hadisənin tam təfərrüatıyla bağlı danışmaq istəmir. Hafiz Məmmədov bildirib ki, ilk pulunu metal alverəndən qazanmağa başlayıb. Daha sonra özünün də dediyi kimi sivil biznesə keçib. Bağlan qrupu təsis edib, nəqliyyat, tikinti, neft, bank sektoruna başvurub. İş adamı sahib olduğu Bankov Azərbaycandan da söz açıb. Qısa zamanda onun kapitalını 50 milyon manata çatırdığını deyib. 1 avroya Fransanın Lens klubunu aldığını deyib. Mən bu kluba 26 milyon avro vəsait yatıracağdım. Sən demə iş adamı daha sonra İngiltərənın Sheffield United klubuna da sahib olmağa yaxın imiş. Mən Lensi vətənpərvərlik hisslərimə görə aldım. Heç bir şirkət pul yuyulmasından söhbət gedə bilməzdi. Elə hesab etdim ki, vətənim üçün lazımdır. Hər bir iş adamının öz həqiqəti var. Mən inanırdım ki, Lanson Azərbaycana çox kömək edəcək. Hafiz Məmmədov bildirib ki, ilk problemi 2013-cü ildə başlayıb. Bir gün gördüm ki, Bank of Azərbaycanda ikili hesabat gedir. Düzgün hesabat aparılmır. Mən bunu bir də 2016-cı ildə başa düşdüm. Onda da gecə idi. Hafiz Məmmədov deyir ki, 2014-cü ildən sonra onu sözün həqiqi mənasında soymaya başlayıblar. Daha sonra Eldar Məhmudov onun transfer şirkətinə əl qoyub Daha sonra bahar yatağı əlindən alınıb. Onun müflis olmasının əsası qoyulub. Təsəvvür edin, mənim biznes müəllimindən alıb kredit götürürdülər. Üstəlik, həmin kredit də mənim adına yazılırdı. Hafiz Məmmədov müsahibəsində qumar oynadığını da etiraf edir. Mən kazinolara da getmişəm, amma heç vaxt uzumamışam. Heç kimin pulu ilə də oynamamışam. Mən əli gətirən insanam, səxavətliyəm. Çoxlarına çox pul paylamışam. İş adamı deyir ki, Monako knyazi ilə çox gözəl münasibətləri var. Knyaz 2-ci Albert mənim qonağım da olub. Problemlərin başlayandan tez-tez məni soruşur. Halımı xəbər alır. 5 ildir ölkədən çıxmağıma qadağa qoyulub. Həkimə belə gedə bilmirəm. O isə məni gözləyir. Bizim yaxşı zarafatlarımız da var. Bir məsələni də qeyd edeyim ki, o bütün məsələlərdə Azərbaycanı dəstəkləyib. Səhhətim dəhşətli dərəcədə korlanıb. Daxili varikozum var. Mütləq öz həkimimi yanına gətməliyəm. Hafiz Məmmədov keçmiş şəriki Ziyan Məmmədovdan da bəhs edib. O bildirib ki, keçmiş nazirlə nə heç bir münasibəti qalmayıb. Həbsdən çıxandan sonra zəngd etmədi. Yaqın ili hesab edir ki, onun pullarını xəstə etmişəm. O səhv edir. İş adamı onu da qeyd edib ki, pulları, aktivləri kimdədir, hardadır, gözəl bilir.